şebeke yaratıldı. Şimdi bu şebekeni yaradandan sonra, bu işi sisteme salandan sonra birdenbire yani ki bunu dağıtma, bu sadece dözülmez bir kaldı. Yani 150 bin gün kanunlaşma yapının üzerine cerime koyuluktu. Ve bu cerime koyuluk azdır. Bu elave olarak burada faaliyet gösteren bizle faaliyette adı hallanan bütün insanlar bugün istintaka cevap olunur. Biz bu münasebeti gözlemleyip ve bu münasebeti istemleyip, bu münasebette değil mi bizim faaliyetimiz? Biz bu kavga için, aynı zamanda bu millet için çok değerli işler görmüşüz ve görmekte de devam edelim. Kanun neşriyatı her gün bir kitap neşriyatı, her gün bir kitap neşriyatı ve her gün yeni bir kitap neşriyatı. Tekrar neşriyatı ben demirim. Yani bu halda bunu her hansı bir, yani ki çok büyük imkanları olan neşriyatlar da edebilir. Biz bunu hansısa beynəlxalq sərgidə səsləndirəndə hamısı mərtəb qalır. Necə ola bilər ki, siz hər günə bir kitab nəşr edə biləsiniz. Yəni belə olan halda biz yardım istəyirik. Biz yazıçılardan yardım istəyirik bu məsələdə, oxuculardan yardım istəyirik. İstəyirik ki, bizim səsimizi yaysınlar, bizə dəstək olsunlar və ən böyük yardımı əlbəttə ki, möhtərəm prezidentimizdən istəyirik və bu müraciət də ona ünvanlanırdır. Burada yəni kitaba qarşı bir istintaq qurmaq və yazarları qanunla işləyirsən mi və oradan qanadan almışsan mı, sonra bu kitabı sən tərcümə etmişsən mi və tərcümə edərkən niyə məhz bu kitabı tərcümə etmişsən? Bu cür suallar verib onları istintaqa cəlb etmək, bu çox ədalətsizliyidir. Bu çox qanunsuz bir şeydir. Çünki burada söhbət əgər maliyyə işindən gedirsə, bununla bağlı cinayət işi açıla bilər, amma o halda açıla bilər ki, biz dövlət əmlakını mənimsəmiş olsaydık. Biz özəl bir təşkilatdır. Bu yazarlara, əgər hansı birini qaldırsa, bu tərcümə edən insanların hər birisində bizim borcumuz var. Hələ də vermək qara bilməmişim. Məsələn, sizə borcumuz var. Həqiqətən, gerçək, yəni bax. Borcumuz var, vakit mənimlərindən çağırıblar müstəntiq. Və bilirsiniz, mən orada da dedim, hər bir devləti və milləti ilk olaraq onun yazarı yaradır. Yazarı düşüncəsində yaradır. Yəni, Çexov olmasa, indi bir Rus necə bilə bilər ki, Rus kimdir? Tolstoy olmasa, Dostoyevski olmasa, Jack London olmasa, necə bir İngiliz bilə bilər ki, bax, bu İngiliz kimdir? Bu mümkün deyil, yəni. Bir yazara qarşı bu cür münasibət mən istəmirəm, yəni, vergi xidməti ilə yazıçılar arasında belə bir münasibət, belə bir ziddiyyətli münasibət olsun. Yəni, qanun, yaxşı qanunun hansısa bir hüquqi şəxs kimi, təbii ki, hansısa bir vergidə qüsurlar ola bilər, mühasibatlıqda hansısa səhv aparıla bilər. Amma buna görə yazarları dəvət etmək, tərcüməçiləri dəvət etmək, soru-sual etmək bu qanunsuzdur və düzgün deyil. Məhz biz bu prosesi dayandırmaq üçün istədik ki, tərcüməçilər və yazarlar bura toplansınlar və biz öz müraciətimizi edək. Mən ümid edirəm ki, müraciətimiz nəticə verər və qanunun üzərində olan bu cərimə yəni verdiler, götürürler kanunun üzerinden ve biz faaliyetimizi berpa ederiz. Teşekkür ederim.